Qadına qarşı soyğunçuluq etdi, həm də bir telefon üçün. Qaçmaq cəhdi isə baş tutmadı, çünki ayıq-sayıq polis işçiləri yaxınlıqda idilər. Onların yerində və vaxtında müdaxiləsi ilə azadlığını itirəcək soyğunçu günahı ilə hələ çox baş-başa qalacaq. Martın 30-u Xətai rayonu Sarayeva küçəsində piyada qadına zor tətbiq edən naməlum şəxs onun cibində olan mobil telefonunu götürərək qaçıb. Zərər çəkənin səs-küyünə reaksiya verən Xətai rayon mühafizə idarəsinin tağım komandiri, polis leytinantı Elvin İmanlı və polis serjantı Ceyhun Məmmədov soğunçuluq edən şəxsi təqib etməyə başlayıblar. Onların çevikliyi nəticəsində Bakı sakini əvvəllər məhkum olunmuş Fərid Axundov hadisə yerindən bir neçə 100 metr kənarda saxlanılaraq 34-cü polis bölməsinə təhvil verilib. Onun üzərindən zərər çəkənə məxsus telefon və bir ədəd bıçaq aşkar edilib. Hələ qızın cibindən çıxardım, telefon gördülər, polislər tutdum əvəz sonra. Yəni ki, sizə deyilmə, savaydı üstündə. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb araşdırmalar davam etdirilir. Polis əməkdaşları soyğunçuluq etməkdə şübhəli bilinən Axundovun digər cinayətlərdə iştirakını istisna etmirlər. Onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və ya ərazi üzrə polis idarəsinə müraciət edə bilərlər.